Bismillahirrahmanirrahim. Mina Vasif, Əymən Zidan, Hüseyn İcac, Qasim Məlhə, Əli Şəqir, Xalid Əl-Amir və başqaları fəqihlərin imamı fikrilər. Caferus Sadiqun nurun şa'a bil ilmi fe erşed La yudaha fi tuqahu ve bil haqqi mueyyed Caferus Sadiqun nurun şa'a bil ilmi fe erşed La yudaha fi tuqahu ve bil haqqi mueyyed علمه علم الرسول رأيه السهم المسدد كيف لا يرقى الثريا كوكب من آل أحمد صفوة من أصفياء وسليل الأنبياء ده إمام الفقهاء واسمه Filmin rejissoru Sami Əl-Cənadi. Dördüncü hissə. Muhammed İbn Əli elə bu dəqiqə Xristiyan kilsəsinə daxil oldu. Get bütün baş verən hadisələri izlə. Gördüyün və eşitdiyin hər bir şeydən məni xəbərdar elə. Sən bizdənsən, yoxsa Mühəmmədin ardıcıllarındansan? Mühəmmədin ardıcıllarındanam. Alimlərdənsən, yoxsa ki, cahillərdənsən? Cahillərdən deyiləm. Sənə sual verim. Soruş. Cənnət əhli yeyib içərlər, amma heç bir şey ifraz eləməzlər. Səncə bu dünyada da ona bənzər bir şey var? Bəli, belə bir şey var. Uşaq anasının bətnində yeyər, amma bir şey ifraz etməz. Sən dedin ki, bu ümmətin alimi deyilsən. Dedim ki, cahillərdən deyiləm. Allaha həmd və səna olsun. İddia edirsən ki, cənnət əhli cənnətin meyvələrindən nə qədər yesələr də o azalmaz. Yenə də əvvəlki halına qaydar. Dünyada da belə bir şey var. Çırağı misal gətirmək olar. Əgər 100 çırağı bir çıraqdan yandırsan, yenə də ondan bir şey azalmaz. Ey Əmir Əl-Möminin, onlar böyük Xristiyan alimi ilə birlikdə əyləşiblər. Beğenirlər. Xristiyan alimi Muhammed İbn Əliyə sual verir. Muhammed İbn Əli isə onun suallarını cavablandırır. Məclisdə adam çoxdur. Bəli ağam, onun hər sözünə diqqətlə qulaq asırlar. Hristiyan alim ondan nə barədə soruşur? Alim soruşdu ki, cənnət əhli cənnətin meyvələrindən nə qədər yesələr də o meyvələrdən heç bir şey azalmaz. Əksinə əvvəlki halına qaydar. Dünyada ona bənzər bir şey var. Məhəmməd nə cavab verdi? Dedi ki, ona bənzər çıraqdır. Əgər 100 çırağı bir çıraqdan yandırsan, yenə də ondan bir şey azalmaz. Mən istəyirəm ki, bu məclisi dərhal dayandırasınız.
Tez al. O mezhebin arifidir. Bir məsələ qalıb. Allaha and olsun ki, bu məsələni sizdən soruşsam, heç vaxt cavab verə bilməzsiniz. Soruş. Sən ki bu cür and içmisən, soruş. İki uşaq bir gündə dünyaya gəlib və bir gündə də dünyadan köçüblər. Birinin yaşı 150, o birinin yaşı isə 50 idi. Onlar kimlərdir? Onların adlarını bizə deyə bilərsiniz? Bunlar Üzeyir və Əzradır. İkisi də bir gündə dünyaya gəlib. İkisinin də 25 yaşı var idi. Bir gün Üzeyir öz uzun qılağı ilə Antakiya adlı bir kəndin xarabalığından keçərkən tavanları yerə tökülmüş və sahiblərinin sümüklərini çürmüş halda görərkən öz-özünə dedi: Allah bunları ölümlərindən sonra necə dirildəcək? Buna görə də Allah Taala onu 100 il müddətinə öldürdü. Sonra diriltdi və dedi: Yemək içməyinə bax ki, heç dəyişməyib. Onun gözü qarşısında çürümüş uzun qulağının sümüklərini ətlə örtdük və diriltdik. Sonra öz evinə qayıtdı. Qardaşı Əzra onu tanımadı. Evə dəvət etdi. O da içəri keçdi. Əzra oğlunu və nəvələrini çağırdı. Onlar da qocalmışdılar. Amma Üzeyir elə 25 yaşında qalmışdı. Üzeyir qardaşı və yaşlaşmış qardaşı uşaqlarını xatırlayıb yada saldı. Sonra həmin hadisədən xəbər verdi. Onlar isə dedilər: Bu hadisədən illər və aylar ötüb keçdi, bəs sən bunları hardan bilirsən? 125 yaşında olan Əzra belə ərz etdi: Sənin kimi bilikli 25 yaşında cavan heç görməmişəm. Mənimlə qardaşın Üzeyir arasında olan söhbətləri bilirsən. Sən yer əhlindənsən, yoxsa göy əhlindən? Üzeyir qardaşı Əzraya dedi: Mən Üzeyirəm. Ey cəmaat, dini məlumatı məndən çox olan bir adamı bura gətirmisiniz ki, məni rüsva eləyəsiniz? Müsəlmanlar bilsinlər ki, onların rəhbərləri bizdən biliklidirlər. Bu sözlərlə bu kişinin haqqını verə bilmərəm. Həmd olsun Allaha ki, mənə nəslimdən olmayan bir övlad bəxş elədi. O bu gündən mənim övladım, oğlum sayılır. O həyatımı, şərəfimi xilas elədi. Əgər olmasaydı, qızımın başına nə müsibətlər gələcəkdi Allah bilir. Ey Səxir, Allah səni hifz eləsin. Allah səni var eləsin. Mərd və şücaətli Səxir. Onun arvadının xatirinə ərini bağışlamağını istəyirəm. Ümmül Məsləmə, sevgini müdafiə eləyirsən? Niyə də yox? Bir qadın səfərin çətinliyinə dözüb İraqdan Dəməşqə qədər gəlib ki, xəlifənin arvadının hüzuruna düşsün. Sən onu bağışladın? Əlbəttə ki, mənim ona yazığım gəldi. Ona görə də bizdən istifadə eləyir. Narahat olma. Mən o xanıma dedim ki, bağışlanmağında xəlifə üçün müəyyən hədd var. Sən ərinə de ki, dilini dinc saxlasın. Yoxsa xəlifə onun başını bədənindən ayırar. Sənə görə onu əfv eləyə bilərəm, Ümmül Həkim. Xədicə, əgər övladın olsaydı ona döyüşmək öyrədərdin? Allaha çox şükürlər olsun ki, mənə övlad vermədi. Əgər atası kimi olsaydı, ona balaca xəllat deyərdilər. Yox, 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 istəmirəm.
Mənə deyin görüm, Əli ibn Muhammeddən və oğlu Cəfərdən necə qisas alım? Mənim sinəm qəzəbdən çox sıxılır. Ağam, onların boynunu vurmağa nə mane olur ki? Məncə Süleymanın fikri məqsədə uyğundur ey ağam. Əgər Əlinin övladları və tərəfdarları bizə qarşı üsyan eləsələr, onda neyniyəm? Hüseynin qətlindən sonra üsyanlar, çevrilişlər baş verdi. Az qaldı ki, dövlətimiz, hakimiyyətimiz sona çatsın. Yox, onları qəbul eləməyəcəm. Dəməşqdə neçə gün qalıblar? Sabah onların 3-cü günüdür. Əmir el-Möminin isə onları qəbul eləmək istəmir. Çünki Əbu Cəfər həcdə bizə zidd danışıb. Ey ağam, bundan tərəddüd eləsən, cəmaat elə biləcək ki, sən onlara hörmət eləyirsən və yaxud da onların olmağından qorxursan. Onlara icazə verin ki, sabah meydana gəlsinlər. Onları məclisinə dəvət elə ki, sənin məqamını, cəlalını və xidmətçilərini görsünlər. Fatimənin övladları güman edirlər ki, babaları kimi zahiddirlər. Onlara şan şöhrət, cah-cəlal, mal, mülk təsir eləmir. Onların iştirak eləməsinə imkan yaradın. Görüş yeri sabah təyin olunacaq. Siz kimsiz, nə istəyirsiniz? Siz bilirsiniz mən kiməm? Bəli, biz səni yaxşı tanıyırıq. Sadəcə sənin barəndə xəlifənin əmrini gözləyirdik. Xəlifə? Hansı xəlifə sizi göndərib? Aparın onu! Gəl görüm. Səxir desəz kifayətdir. Əlbəttə sən səxirsən. Kim başqa söz deyib? Demək istəyirəm ki, keçmişim özümə aiddir. Gələcəyim isə sizə. Oğul, kişi öz nəcabəti ilə tanınar. Mən təsəvvür elə bilmirəm ki, səndən şər gözlənilsin. Hər halda bu barədə bir daha söhbət eləməyək. İndi vaxtı deyil. İndi də görüm nə iş görmək istəyirsən. Mənə Allahın razılığından və ona itaətdən başqa heç nə lazım deyil. Nə iş olursa olsun, görməyə hazıram. Sən mənə dedin ki, dəmirçiliklə məşğulsan. Elədir. Necə fikirləşirsən, Əbu Həlimin dükanını işlədə bilərsən? Necə istəyirsən əmi? Əssalamu əleyküm. Aleykümselam. Ey Səxir, xoş gəlmisən. Xoş gördüksən bizim aramıza səfa gətirmisən. Xoş gəlmisən, qardaş oğlu. Xoş gəlmisən. Kəndin qəhrəmanı və şücaətlisi. Kimdən danışırsan? Səxirdən. Qəhrəmandır və dəmirçidir. Biz ona Əbu Həlimin dükanını alacağıq. Bu xəbərlər sənin vərdiş etdiyin xəyallardan biridir? Misbət yalnız həqiqəti söyləyir. Yalnız həqiqəti ey Təlhə, bildin? Sən mükafata layiqsən. Ancaq bir xurmaya gələn dəfə 2 mislini verəcəm, yaxşı? Get.
məsləmə, məharətini göstər. Müsəlmanların xəlifəsinə salam olsun. Sizə də salam olsun. Məhəmməd İbni Əli və Cəfər İbni Mühəmməd, iki kəramətli qonağımız, xoş gəlmişsiniz. Çox sağ olun ey müsəlmanların xəlifəsi. Buyur Əba Cəfər. Necə ki, məharətlə haqqı batildən ayırırsan, ox atmaq yarışında məharətini bizə göstərəcəksən. Mən artıq qocalmışam. Ox atmaq vaxtım keçib. Məni üzürlü sayın. Allah and olsun ki, Peyğəmbər dini sizinlə zinətləndirib. Üzürlü saymaram. Ağam necə ola bilər ki, kitab və elm əhli ox ata bilsin? Sus Əbrəş, səbr elə. Baxarıq. Aferin sənə Cəfərin atası. Bəni Haşimin şeyxləri belədir. İstəyirəm davam eləyəsən. Davam elə ey Əba Cəfər, davam elə. Aferin sənə Əba Cəfər. Aferin. Belə ox atan heç vaxt görməmişəm. Sən ərəb və əcəmin ox atanların ən üstünüsən. Qureyş sənin sayəndə bütün ərəb və əcəmi ağalıq eləməlidir. Sən and verirəm Allaha, de görüm belə ox atmağı kim sənə öyrədib, nə vaxt öyrədib? Heç vaxt əlimə ox və kaman dəyməyib. Hədəfimə çatmağa adət eləmişəm. Cəfər də sənin kimi məharətlidir. Allahın nazil etdiyi ayəsində kamil din və tamamlanmış nemət bizik. Bugün dininizi sizin üçün kamilləşdirdim. Sizə öz dinimi tamamladım və bir din kimi sizin üçün İslamı qəbul etdim. Biz Peyğəmbər ailəsi bir-birimizdən irs aparırıq və əsla yer üzü hüccətsiz qalmaz. Ey əməoğlu, məyər bizlər və sizlər Əbdülmanafın nəslindən deyilik? Biz vəhy ailəsiyik və Allah Taala bizə dünyanın sirlərini və bütün elmləri başqa insanlara bəxş etmədiyi xüsusiyyətləri bəxş edib. Yaxşı bilirsən ki, Əbu Cəhil və Əbu Ləhəb Qureyşdəndir və eyni zamanda əmilərimiz idi. Həm sənə Allaha məxsusdur. Məyər Peyğəmbər, Allahın salamı olsun ona, Əbdülmanaf nəslindən deyil. Belə ki, bütün insanlara ağı, qarası, qırmızısı istisna olmadan Peyğəmbər göndərilməmişdi. Sizə aid olmayan şeyə necə varis oldunuz? Muhammed, Allahın salamı olsun ona, bütün insanlara göndərilmişdi. Allah Taala belə buyurmuşdu. Göylərdə və yerdə elə bir gizlin şey yoxdur ki, açıq aydın kitabda zikr edilmiş və yazılmış olmasın. Sizə bu bilik kimdən miras qalıb? Muhammeddən sonra Peyğəmbər yoxdur. Siz nə Peyğəmbərsiz, nə də ki rəsulsuz. Allah Taala Peyğəmbərinə buyurub, dilini vəhiy oxumaq üçün tələsə-tələsə tərpətmə. Dəlil olaraq, bu ayə bütün insanlara kifayət edər. Oxumaq üçün dilini tərpətmə kəlməsi isə Allah Taalanın xüsusi olaraq ancaq bizə əmr etdiyi şeydir. Biz Peyğəmbər elminin varisləriyik. Allahın salamı ona və ailəsinə olsun. Buna görə də Peyğəmbərin adəti bütün səhabələri arasında sirrini yalnız Əliyə demək idi.
Allah Taala bu haqda bu ayəni nazil edib dedi. Dərk edənlər onu anlayıb qulaqlarında saxlasınlar. Allah Rəsulu, Allahın salamı ona və ailəsinə olsun buyurmuşdu. Ya Əli, Allahdan istədim ki, onu sənin qulağına təlqin etsin. Buna görə də Əli əleyhissalam Kufədə demişdi. Allahın Rəsulu, Allahın salamı ona və ailəsinə olsun. Mənə elmin 1000 qapısını öyrətdi. O qapıların hər birindən 1000 qapı açılır. Allahın Rəsulu, Allahın salamı ona və ailəsinə olsun. Öz sirrini və elmini yalnız Əliyə deyirdi. Necə ki, Allah Əlini Peyğəmbər üçün ən hörmətli adam etdi. Peyğəmbər ümmətindən heç kimə vermədiyi gizli sirrini və elmini yalnız Əliyə verdi. Və o gəlib bizə çıxdı. O elmi yalnız biz miras aparırıq. Həqiqətən Əli qeyb elmini bildiyini iddia edirdi. Amma Allahdan başqa heç kəs bu elmi bilməz. Deyə bilərsən bu elm Əlidə hardandır, ey Əbu Cəfər? Şübhəsiz Allah Taala Peyğəmbərə bir kitab nazil etdi və orada keçmişdə və gələcəkdə qiyamətə qədər nə varsa açıqlamışdır. Sən bunu necə ispat eləyərsən, Əbu Cəfər? Allahın kəlamından sənə hər şeyi açıq-aşkar bəyan edən kitab nazil etdik. Uzaq səfərdən gəlmişsən. Nə hacətin varsa istə, Əbu Cəfər. Ailəmi tərk etmişəm. Mənim üçün nigarandılar. İzin versəniz mən qayıdım. Sənin qayıtmağınla onların nigarançılığı aradan gedər. Sən yalnız bizim bir günlük qonağımızsan. Biz onu öldürdük. Niyə gülürsən? Get mənim üçün bir badə gətir. Hə, qardaşoğlu, xoş gəlmişsən. Buyur, buyur. Əmican, sən məni cəmaatdan daha yaxşı tanıyırsan. Lap elə əlinin içi kimi. Bilirsən ki, mən işi çox sevirəm və istəyirəm ki, öz alnımın təri ilə pul qazanım. Nə gözəl danışdın, qardaşoğlu. De görüm, indi nə istəyirsən? Əmican, bu kənd mənim də kəndimdir. Başqa insanlar kimi mən də xeyir götürmək istəyirəm. Ona görə də Əbu Nəyimin dükanını almaq qərarına gəldim. Qonşu kəndlərdən dəmirçilər gətirəcəm. Bütün kəndlər arasında ən böyük dəmirçi dükanı olacaq, görərsən. Əmican, sənin kimi varlı olacaq, görərsən. Bütün bu arzular Əbu Nəyimin dükanından başlayır. Əmican, sən bilirsən ki, uzun səfər bir addımla başlayır. Qardaşoğlu, sən bu xəyalları burax. Həqiqəti yaxın olduqca bu xəyallar puç olub gedir. Nə demək istəyirsən, Əmican? Tövsiyəm budur ki, başqa işlə məşğul olasan. Şövqüm artdı, hisslərim həyəcanlandı. Lakin bu gözəl qadınlara qarşı deyil. Hisslərim məni məğlub etdi yaşımın çoxluğundan. Oyun və əyləncə ilə deyil. Sevgilimi gizlədən ev məni cəlb etmədi. Ayrılığı məni ağlatmadı. Hətta onun gözəl cəmalı, xınalı barmaqları məni tovlamadı.
Salam əleykum. Aleyküm selam. Aleykümselam. Salam aleyküm. Aleykümselam. Salam əleykum. Salam aleyküm. Salam əleykum. Ay, aleykümselam. Xoş gördük. Bugün özünü necə hiss edirsən? Allah şükürlər olsun. De görüm, barmağın necədir? Dəmirə vurmaq istəyirdim, birdən əlimə dəydi. Niyə görə dükana özünə bir köməkçi götürmürsən? Yaxud da mənim kimi kirayə vermirsən? Özünü və əlini dincəldərsən. Elə adam var ki, Mənim yanımda. Ey əmir, bizim səbrimiz tükənib. Sən bizim rəhbərimizsən, xoşlamırsan ki, sənin əmrinə qarşı çıxaq. Bu halda nə edəcəyini fikirləş. Biz burada özümüzə qarşı çıxırıq. Xəlifəyə qarşı yox. Bir aydır ki, bu mağaradan yalnız nəfəs almaq üçün, günəşin işığında qızınmaq üçün çıxırıq. Tərəfdarlarımızı bir-bir itiririk və əlimizdən heç nə gəlmir. Belə ki, yeməkləri qonşu məntəqədən ehsan kimi gətirirlər. Bunun axırı necə qutaracaq? Bəs sizin fikriniz zəhərli necədir? Onlar bizə tərəf gəlmirlərsə, onda biz onlara hücum eləyək və rahatlıqlarını bir dəfəlik pozaq. Allaha and olsun ki, bu mağarada üsyan baş versə, biz onları heç cür sakitləşdirə bilməyəcəyik. Mədinə şəhəri. Əssalamu aleykum. Aleyküm selam və rəhmətullahi və bərəkatuhu. Allah səni saxlasın. Qureyş şeyxlərindən birisən. Bu yaşda, bu halda dünyanı istəyirsən. Əgər əcəlin gəlib çatsa, sən bu halda ölsən, nə edəcəksən, hə? Əgər bu halda ölüm mənə yetişsə, Allahın razılığı və itayətində olaraq köçərəm. Ay sənə qurban olum. Bu necə ibadətdir ki, namaz qılıb dua eləmək əvəzinə bu bostanda çalışaraq dünyanı qazanırsan. Dünyadan özümün və ailəmin dolanışığı üçün bəhrələnirik ki, heç kimə möhtac olmayaq. Ondan qorxuram ki, ölüm məni Allaha qarşı günah işlədən halda yaxalasın. Allah köməyin olsun, düz dedin. Sənə nəsihət vermək istədim, amma tərsinə oldu. Allah amanında. Sağ salamat, Allah amanında ol. Ya Allah. Qardaşlarım, xəbəriniz olsun ki, Əhl-i Beytə kömək eləmək ölkənin və millətin xeyrinədir. Bundan daha üstünü Allahı razı salmaqdır. Ey Əbəsalam, buna görə bizlərə vacibdir ki, pulumuzla, canımızla və tərəfdarlarımızla onlara dəstək olaq. Bilirsiniz, qardaşlarım, onlar haqqı bərqərar etmək və Peyğəmbər sünnəsi yolunda hər şeydən keçirlər. Allaha görə hər şeyə hazırdılar. Biz də bu yolda heç bir şeydən çəkinməməliyik. Malımızdan, canımızdan keçməliyik. Bu bizim vəzifə borcumuzdur. Haqq qarşısında, Peyğəmbər salavatullah və ailəsi qarşısında. Peyğəmbərin və ailəsinin razılığından daha üstün nə istəyirsiniz? Muhammed Əhl-i Beytinin rizayəti. Muhammed Əhl-i Beytinin rizayəti. Bu gün sənin xoş günündür.
Artıq nücum elminə də bələdsən? Əksinə bilsən ki, sənin üçün nə gətirmişəm. Nə demək istəyirsən? Heç vaxt nə bizim kənddə, nə də ətraf kəndlərdə səxr kimi əmanətdar bir şəxs tapa bilməzsən. Xoş gəlmisən oğlum. Əbu Əksəm hardadır? O yaxşıdır. Artıq qocalıb, əldən düşüb, dizlərindən şikayət edir. Məni öz yerinə kirayəçi tutub. Xoş gəlmisən. Mənim salamımı mütləq çatdırarsan. Bəs sənin adın nədir? Mani, adım Manidir. Mani. Ey əmirəl-möminin, Türkmən və Xəzər tayfaları geri çəkiliblər. Onlar tərəfindən ölkəmizə böyük təhlükə gözlənilmir. Xavariclərə gəldikdə biz onları bir-bir izləyirik. Onların bəzisi tutulub, bəzisi də səhralarda artıq itib batıblar. Çoxlarını da qılıncdan keçirmişik. Amma Bəni Abbas İbn Əbdülmütəllibə gəldikdə, talibilərin hamısı gizlincə bir evə toplaşırlar. Onlardan heç də yaxşı xəbərlər gözlənilmir. Mən bunu bilirdim. Bilirdim ki, bunlar dinc dayanmayıb, cəmaatı özlərinə cəlb eləyib, bizə qarşı təhrik edəcəklər. Mən bunu bilirdim. Neynəmək fikrin var, ey əmir-əl-möminin? Əmir-əl-mömininə itaət etmək Allaha itaət etməkdir. Allah Taala buyurub, məbadə Allahın dinində o ikisinə qarşı mərhəmət göstərəsiz. Vəzir, bu ayə zinakarlara, yəni qadın və kişiyə aiddir. Cəmaatın buraxdığı səhvlərə yox. Xəlifənin itaətindən çıxmaq zinadan daha şiddətlidir. Ətiyyə, sənə nə olub? Süddə nəsə var idi? Turşuyub, yoxsa işinə nəsə düşmüşdü? Axı sənə nə olub? Salam olsun sizə, ey Peyğəmbər övladı. Əleykə salam və rəhmətullahi və bərəkatuhu Fuzeyl. Nə xəbərlə gəlmisən? And olsun ki, siz Rəsulullahın ailəsindənsiz. Öz vətəninizdən qovulmusunuz, qətlə yetiriblər. Siz dəfn eləmisiniz və heç kəs də qəbirlərin yerini bilmir. Məqsədin Həzrət Əli əleyhissalamın qəbridir. Hər bir ümmətin rəhbəri olub, Əli əleyhissalam da Peyğəmbərdən sonra bu ümmətin rəhbəri idi. Peyğəmbər salavatullah bu barədə belə buyurub. Ya Əli, sənin mənə olan nisbətin Harunun Musaya olan nisbəti kimidir. Fərq yalnız buradadır ki, məndən sonra Peyğəmbər olmayacaq. Sən mənim qardaşım və canişinimsən. Bədir döyüşündə qəhrəmanlıq göstərdiyin məqamın ucaldı. Xəndəy döyüşündə isə bu sözlərə layiq oldun. Əlidən cömərd bir kişi, Zülfiqardan kəskin qılınc yoxdur. Ey Peyğəmbər övladı, mənə deyə bilərsiz, nəyə görə siz cəmaatın hamısından üstünsüz? Hə, Füzeyl. Atam Zeynəlabdin əleyhissalam bu suala belə cavab verib. Bil ki, bütün insanlar bizə münasibətdə 3 dəstəyə bölünüblər. Birincisi, babamız Peyğəmbər salavatullahın vasitəsilə müsəlman olanlar. O adamlar bizə sədaqətli olmağı və bizi sevməyi üstün bilərlər. İkincisi isə bizlə düşmən olub həlak olanlar ki, cəhənnəmə vasil olacaqlar. Üçüncüsü isə
Bizim cizyə aldığımız adamlar bir halda ki, itaətkardılar. Bu dəstənin dördüncüsü yoxdur. Yəni elə bir fəzilət və şərəf var ki, biz ona layiq olmamışıq. Səni and verirəm Allaha. De görüm həcc səfərində başına nə iş gəlib? Danış ki, mən də rahat olum. Əyləş. Buyur əyləş. Dəməşq. Allahın salamı, rəhməti və bərəkəti olsun sizlərə. Sənə də salam olsun ey Zeyd. Məktub dalınca məktub, dəvətlər. Artıq Əmir əl-Mömininin hüzuruna daxil olmuşsan. Məndən nə istəyirsən? Mənə sənin haqqında xəbərlər gəlib çatıb, amma heç biri sevindirici deyil. Ola bilsin casusların səni alladıblar. Bununla da ümmətin haqlarını pozublar. Elə hesab edirsən ki, biz sənə zülm edirik. İstəyirsən and içim ki, millətə zülm edirsən? Əgər and içsən, mən buna inanaram. Allahdan qorx. Sən mənə əmr eləyirsən ki, Allahdan qorxum. Allahın elə bəndəsi yoxdur ki, təqva əhlindən üstün olsun. Allahdan qorxmasın. Mənim sizə tövsiyəm budur ki, müsəlmanların xəlifəsi Allahdan qorxmalıdır. Allahdan qorx. Sən özünü xilafətə hazır olduğunu güman eləyirsən, məni xəlifəlikdən kənarlaşdırmaq istəyirsən, sənin kökün yoxdur. Çünki ögey ananın oğlusan. Film 2013-cü ildə Salam studiyasında dublyaj olunmuşdur. Dublyajın rejissoru Natiq Şəkərəliyev, tərcümə edənlər Rəhman Abdullayev, Fərid Camalov, redaktor Vüqar Həsənov, qrafika Elmar Vəliyev, dublyajın baş prodüseri Emin Abbasov. Filmi dublyaj etdilər İlham Əskərov, Kazım Abdullayev, Nəcibə Hüseynova, Ofeliya Novruz qızı, Gülnarə Zülalova, Qədir Mirzə, Vüsal Xalıqoğlu, Rövşən Məmmədli, Pərviz Məmmədrızayev. Texniki dəstək Butafilm Kino şirkəti.